Bıçağı harda yerləşdirirlər? Bıçaq sağda, iti tərəfi boş qaba doğru. Cavabımız olur. Hansı C bəndi? 25-ci sual. Qadınlar üçün şalvarlar hansı ölçüyə uyğun seçilir? Belin ölçüsünə uyğun seçilir. 26-cı sual. Dəriyə saça rəng verən maddəyə nə deyilir? Bu pigmentdir. Cavabımız olur C bəndi. 27-ci sual. Hansı heyvanın südü ana südünə yaxındır? Bu keçi südüdür. Tərkibində yüksək miqdarda imoqlobin olduğuna görə bu formada qeyd olunur. İmoqlobin özü də nə idi? Qandakı allergik reaksiyaların tənzimləyən bir maddə idi və o reaksiyaları azaldan bir maddə idi. 28-ci sual. Ağac üzərində oyma hansı alətlərin köməyi ilə aparılır? Ağac üzərində oyma deyirsə, bu hansıdır? Deməli, rəndə və iskənə. Cavabımız olur. Burada variantlarda səhvlik düşübdür. C bəni götürülür də, rəndə və iskənə. İkinci cavab. 29-cu sual. Xarad işlərində suni oduncaq materialları 30-cu sual. Aşağıda sadalananlardan hansı xeyirli maddələrə aiddir? Maddələr deyirsə, bu meyvə, çörək, süd ola bilməz, tərəvəz ola bilməz, kartof. Maddələr hansı aid insan orqanizmindəki maddələr? Deməli, nə idi?